Şok, şok, şok. Gəlin ay məndən olanlar. Bu gün sizə Balaxanıda, Balaxanının mərkəzində, təzə təmir olunan yerdə şok qiymətə olan bu gözəl evi sizə təqdim edəcəyəm. Burada deyirəm. Gəlin ay məndən olanlar. Sizə ucuz ev tapmışam, əzizlərim. Evimizin qiyməti çox gözəl qiymətli. 36 min manatdır. Real alacağı biraz da endirim olacaq. Thank you.